Onun ailə məsələləri, ailə münasibətləri islah olunmayana qədər, normallaşmayana qədər və ailədəki rəftarımız tohid çərçivəsində yer almayana qədər heç bir təkamüldən söz gedə bilməz. Həccün dərdivə dəyməyəcək. Namaz səni böyütməyəcək. Ziyarət fayda verməyəcək sənə, əgər ailədə məsələ həll olmasa, ailədə rəftar formalaşmasa, müsbət istiqamətdə. Heç bir təkamüldən söz edə bilməz. Baxın, bizim iki növ əlaqəmiz var. İki növ ictimai əlaqəyə sahibiyik biz. O iki növdən biri icbari deyil. Gərək o əlaqə olsun. Biz o əlaqənin içindəyik, istəsək də, istəməsək də. Digəri ixtiyaridir. Olsa da olar, olmasa da olar. Və maraqlı burasındadır ki, Allah bütün xeyri, bərəkəti qoyub o icbari əlaqələrin içində. Mənəvi təkamül, aramlıq, Allaha yaxınlaşma, bütün bunların hamısı o icbari əlaqə, o hansı əlaqə deyil? Ailə ilə olan əlaqə. Ailə ilə əlaqə icbaridir, vacibdir. O bir ixtiyarıdır, o nədir? Dostlarla əlaqədir, yəni iş yoldaşınla əlaqədir, qonşu ilə əlaqədir, olmasa da olar. Amma biz nə edirik? Biz bütün potensialımızı, biz bütün sərmayəmizi xərcləyirik ixtiyari əlaqələrdə. Mehribanlığımızın çoxu xərclənir ixtiyari əlaqələrdə. Üzgülərliyimiz orada xərclənir, xeyrxahlığımız orada xərclənir, evə gəldin düşür faizə aşağı. Da o qədər ki, bayırda mehriban idin, içərdə mehriban dövürsən. O qədər ki, çöldə dostlarından, iş yoldaşından güləriz idin, evdə güləriz deyilsən. Xeyrxalq deyilsən, qonşunun uşağı gəlir, yalvarırsan ki, bundan da ye. Uşağın başına qapaz vırırsan. Ki, gecəmi, gündüzmü sənin üçün qatmışam bir-birinə. Yiyirsən, yiyirsən, yiyirsən. Bu, baxın, bu normaldır, bu təhlükəlidir. Və bu düzəlməyənə qədər heç bir təkamüldən söz gedə bilməz.